Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhərinin Nərmanov rayonu, Müzaffər Nərmanov ev 4 ünvanında yerləşən polietilen paket istehsalı müəssisəsində plandan kənar yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı noksanların mövcud olduğu, aşkar edilmiş noksanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, müəssisə istehsal sahəsi normalarına uyğun təxliyə çıxışları ilə təmin olunmuyor. Qeyri-standart elektrik qızdırıcı cihazlarından və odun sobalarından istifadəyə yol verilib. Elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb. Bina və qurğular avtomatik yanğın xəbər verici siqnalizasiya, tüstü xaric etmə və ventilyasiya qurğuları, o cümlədən yanğına qarşı su təchizatı sistemi ilə təmin olunmuyor. Otaqların yenidən planlaşdırılması, onların təyinatının dəyişdirilməsi və ya yeni texnologiya avadanlıqlarla təmin edilməsi zamanı qüvvədə olan tikinti və texnologiya layihələndirmə normalarının yanğına qarşı tələblərinə riayət edilmiyib. Bundan başqa yenidən qurma, genişləndirmə və fəaliyyət dəyiştirilməsi Dövlət Yanğın Nəzarəti orqanları ilə razılaşdırılmayıb. Buna görə də Yanğın Təhlükəsizliyi haqqında Azərbaycan Respublikası Qanununun 25-ci maddəsinin 9-cu və Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti haqqında əsasnamənin 9.7-ci bəndinin tələblərini rəhbər tutaraq, yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş müəssəsənin rəngləmə səhvində işlərin görülməsinin dayandırılması barədə qərar qəbul edilib.